Uşaqlar, gəlin xəritəni birlikdə öyrənək. Azərbaycanın dağ sistemlərini aydan sadala. Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Talış dağları. Aha. Züleyxa, Azərbaycanda ən hündür zirvə hansıdır? Bazar düzü 4466 hündürlüyünə bərabərdir. Ay sağ ol. Dərinlik nə qədərdir və Azərbaycanda ən dərin yer? Lənkəran 26 kilometrdir. Ay sağ ol. Harda yerləşir? Harda yerləşir? Burada. Bəli, Xəzər dənizində. Aha. Azərbaycanın bəs ən isti, ən soyuq yeri hardadır? Bəli. Hansı Muxtar Respublikadadır? Naxçıvan Muxtar Respublikasında. Həm isti, həm də soyuq Bəli, ölkələr. Culfada yerləşir. Həm isti, həm də soyuq yeri Culfada yerləşir. İstilik müsbət 44 dərəcə, soyuqluq isə mənfi 43 dərəcəyə bərabərdir.